Buyurur ki, fəcaət bu, ihtəqma, həmki ələ istihyayı qalə. Sonra o iki qadından, qızdan biri utana-utana Musanın yanına gəlib dedi. İstihya, yəni ihtəqma, fəcaət çəkilmək, həya eləmək və Qurbanda həya sözü bu cür edir. Ümumiyyətlə, həya bəhsi bugünün ən aktual mövzularından biridir. Keçmişdə, Qədimdə, Dədə babadan belə deyək, bizim bildiyimiz tariximizdə insanların özünə, xüsusən xanımların bir həyat ədəb etkən məktəbi var. Bir məktəb var ki, bir çox xalqlar, bir çox millətlər, dövlətlər, ölkələr həya məktəbini gələrlər biz Azərbaycan xalqına bilmək. Yəni, bir qədər bu son dövrlər görürsək ki, bəzən qəlbin meyilli olmaq, Avrupa meyilli olmaq, bəzi insanların düşüncələrində bu həya bəhsi biraz arxa planda çəkilir. Bizim dövlət dilində bu gedir ki, milli mentalitetimiz, bizim milli mənəvi dəyərlərimiz, həya Azərbaycan xalqının mədəniyyət milli mənəvi dəyərlidir. Onun mentalitetidir. Onu analarımız, nənə babalarımız gətirib bizə çatdırırlar. Ümumiyyətlə, Qur'anda bu halı çəkilən bəhsi var, həya haqqında danışdıq. Bu Həzrəti Musa əleyhissalamın həyatındandır. Gəlib çıxıb bu ayəni dedik. Musa əleyhissalam, Musa peyğəmbər o qibtilərdən ki, bir nəfəri öldürür və Firavun Musa əleyhissalamı axtarışına əmr verir, fərman verir. Həzrəti Musa peyğəmbər Misirdən bir Məryən tərəfə gəlir, neçə gün yol gedir. Bir o neçə gün yol gedəndə ağız susub yol gedir və hətta deyir ki, yolda istifadə edədiyi qida ərzaq məhsulları yeməyi, su və bir də ki, o yaşıl ərəflər otda olur. Hətta deyir, o qədər ot yemişdir ki, dərisindən o ot ərəflə o yaşıl otlar görsənədir. Gəlir bir yerə çatır, orada istəyir ki, yatsın, dincəlsin, görür ki, bir dəstə insan, yəni çobanlar əsasən qoyurlar üçün burada bir quyudan su çıxardırlar. Deyir, gəlirlər o məqama çatırlar ki, orada iki dənə də qız olur. Quran bu üçün qız və yaxud qadın insan göstərir. Əlbəttə ki, iki dənə qız olur. Görür ki, bu qızlar da yanılarmış deyə. Həzrəti Musa, Peyğəmbər Musa əleyhissalam, bir qədər yorğun olsa da, az olsa da deyir ki, mən sizə kömək edərəm. Quyudan suyu çəkməyəm. Və özünü verir qabaq, onlar üçün qablarının suyunu doldurur. Bu qızlar həmin şəkildə daha tez evə qayıdırlar. Və ataları soruşanda ki, niyə tez qayıdırsınız? Deyir, bəzi bizə yolda bir nəfər kömək elədi, ona görə. Bunların ataları olur, Şüeyb peyğəmbər. Deyir ki, öz qızlarına deyir ki, gedin, o sizə kömək elən insanı gətirin və biz onun haqqını ödəyin. Qızlar deyir ki, onlar bunu bula bilir, bizə heç bir haqq istəmədir. Baxın, həmən orada qızlar ki, onun dağınıza gedənlər, deyir ki, o qızlar qabağına gedən, o önünə gedənlər, Həzrəti Musa əleyhissalam arxadan gedir, sonra Musa əleyhissalam deyir ki, yox, qoy mən qabağına gedin, siz arxadan gedin, amma mən yolu tanımıram. Yazılar ki, tarixdə müxtəlif vasitələrlə, bəzən deyir ki, daşaqlarla və s. yolun istiqamətini Həzrəti Musa əleyhissalama göstərir. Yəni, Musa əleyhissalam həm onlar üçün su dolduraraq, yəni buz istəmədi, həm də ki, onlardan yol gedəndə həyat elədi. Bu, Həzrəti Şüeyb əleyhissalamda bir qəlbində bir məhəbbət yaradı və o qızlardan biri sonra da Musa əleyhissalamla ailə qurdu. Baxın, bir həyat etməsi gətirib insanı hansı məqama çatdırır? Həyat insanda ən önəmli məqamlardan biridir. Ümumiyyətlə, həyatın bir üç şərti vardır. Biri, insanın özü özündən həyat etməsi. İkincisi, insanın Allahdan həyat etməsi. Üçüncüsü, insanın insanlardan həyat etməsi. İnsanın özünə bəzən dəyər verməməsi, özünü tanıması, özünə qiymət verməməsi, sonda onu görərsən ki, həyatsızdır. Allah Taala insanı xəlq edib nə qədər yaratdıqları ki, var, xəlq edənləri var. Biz baxdığımız gözlə gördüyümüz, görmədiyimiz hər bir şey, Allah Taala xəlq edib yaradır, bunu biz insan üçün yaradır. Baxın, insanın Allah yanında dəyəri nə qədər ucaldır ki, nə qədər üstündür ki, Allah Taala bütün bunları bizim üçün yaradır. Bununla görsədir ki, insan sənin dəyərin nə qədər çoxdur, nə qədər böyükdür. Və insan bu yaradan xəlq olunmuş hər bir şey insan üçün olur və insan da dünya müvafiqət həyatını Allahın bu yaradıqları mücabirində əldə edə bilər. Bəzən biz
ki, ərazi bir həyat dünya. Bəzən insan dünya həyatı ilə razılaşır, dünyalı olanlarla razılaşır, ahirətə fikirləşə bilmir, düşünə bilmir, dəyərləndirə bilmir. Özünün dünya həyatını düzəldir, gözəlləşdirir, öz dəyərini o qədər bilir. Bəzən insan özünü ucuz bilir, hansı ki Allah qalaq insanı çox dəyərli bilir, çox qiymətli bilir. Biz insan bəzən özümüzü dünyaya çox ucuz satırır, laf az qiymətə satırır. Onun buyurur ki, insan dünya ilə razılaşmır, dünya ilə kifayətlənmir və özünü dünyaya belə çox ucuz satmır. Bəzən və ya çox vaxt ki, biz bəzən öz dəyərimizi, qiymətimizi bilmirik. Bəzi dünya nemətləri var, onların üzərində dünya malı, dünya nemətləri var. Elə əsdir ki, insan narahat olur, özümüz üzərində heç onun mində biri narahat olur. Məsələn, insan bir təzə paltar alırsa və ya o təzə ayaqqabı alırsa, o təzə paltarın üstündə, o təzə libasının üstündə, ayaqqabının üstündə o qədər əsir, o qədər onun narahat olur, o qədər onun qiymətlidir, hansı ki, onu özü alır. Bəzən görürsən, o paltarı hər yerə giymək, bu ayaqqabını hər yerə giymək, o paltarla hər məclisə girməz, o ayaqqabıyla hər yolu girməz. Və çoxumuzda olur, olmayanlara da Allah nəsib eləsin. Bir maşını var insanın, o maşının üstündə görürsən, o qədər əsir, onu o qədər dəyərləndirir, qiymətləndirir, görürsən ki, o maşını hər yolda sürməz, hər yerə sürməz, elə azad yerdə sürməz, onu dəyərləndirir, ona qiymət verir. Hansı ki, insan bu dünya malının minlə birini özünə dəyər qiymət verirsə, İnsanın qəlbi mənim. Allah qalaq bilir ki, insanın öz ruhundan alınmışa. Bəzən bizdən günah edirik, bir xəfə edirik, bir səhv edirik, bir nöqsanlı iş görürük, deyirik ki, Allah narahat olur. Əlbəttə ki, Allah narahat olur. Çünki Allah bilir ki, sənin qəlbin mənim hərəmimdir. Sənə mən öz ruhundan alınmışa. Demək biz Allahın bir tərkimsəsiz. Allah ona görə bizim üçün narahat olur. Allah Teala ona görə bizi istəyir ki, biz insan öz dəyərimizdə, qədrimizdə və insanda həyat onun ən ümumdə məsələsidir. Peyğəmbər zamanına sələvat edirik. Ən yüksək məqamları da oluşturmalıdır. Və
Zahirdən insan elə bilər özünü onun üstünə kimi göstərsin. Amma eləmir. Orucu tutar. Və yaxud da ki, zamanda göstərə bilər. Eləmir. Orucu tutur. Səhərdən açılma kimi o halal nimətlərdən çəkilir. Bəzən də insan elə görmədiyi şeydən şey ki, görmürsə, ondan da Hani Fatma İzzətlə Salamlar yanında həyatında var ki, bilirsiniz, bir çox kişilə rastlaşanda hanım bir pərdə çəkilir. Hanıma deyir ki, o görmürəm. Bir o görmürsə, mən onu görürəm. Amma Mövlə Müddəqin Əmrəmin Əl-İslamın gözəl bir hədisidir ki, hədədə bunlar ki, sən Allahı görüb ibadət edirsən. Hədədə bu ki, mən görmədiyim Allahın ibadət edirəm. O üçdən insan mənəli gələcək, həyə etməklə, Allahla həyə eləməklə sanki aləm-i mənada, aləm üzərində öz Allahını görür. Allahı görməyi odur ki, insan Allahın dilinə əməlidir. İnsan Allahın qulluqlarına əməlidir. Peyğəmbərə sələvat edir. Və həyatın bir misalı da odur ki, insan zamanla əməlidir. Bəzən insan görürsən, nə özünə əməlidir, nə Allahla əməlidir. Bəzən düşünməsin, bəzi insanlar var, insanın zamanla çəkinir. Çünki buyurur ki, insan səni Allah görür, Peyğəmbər görür və möminlər sənə nəzarətçidir. Möminlər deyəndə, yəni imamlar sənə nəzarətçidir. Bizim əməllərimiz hər cümə zəmana imamına təqdim olunur. Mömin deyəndə bir imamlar nəzarətçidir. Hətta möminlər, bizlər də möminləri bir-birimizə nəzarətçiyik və insan üçün olsa mömin qardaşından görən gözlərdən bir həyal eləməlidir. Əgər insan ondan da həyal etməsə, o insan öz dəyərini laf aşağı bir səviyyə gətirib çatdırır. O insanı Allahlara istəyir ki, insan mələk səviyyəsi insansı və borcluq da səbəb ki, insanın o mələkli aləmdə gedib çatması, o dərəcəsi getsin mələk səviyyəsi insansı. Bu borcluq düşünsək. O insanlar ki, borcluqda həm daxili aləmlərində, yəni qidadan çəkinirlər, həm də zahiri bütün əzam üzvlərini borc edirlər, o insanlar gedib çatırlar mələk səviyyəsi. Bu ay mələkül səviyyəsindən çatma bir aydır. Bu ayda əhli gecələr var, inşallah qarşımıza gələn gecələr ki, onlardan da Allahın izni ilə istifadə edərik. Mən hər cümədə inşallah demişəm ki, Həzrət Əl-İslamdan sonra onun qəzavətlərindən bir qəzavət deyərəm, yaxud bir hədis deyərəm, özüm üçün bir əhd eləmişim, onunla da fikrimi tamamlayayım. Bayaq uşaqlar haqqında danışdıq, Həzrət Əl-İslamın dövründə, demək, bir kişinin iki kənizi varmış, deyir, təsadüfən bunların ikisi də eyni vaxt uşaq deyilir. Biri oğlan olur, biri qız. Ki bu bəhs geniş bir bəhsdir ki, yazılar ki, o oğlan qız olanın elə həmişə qızı olanmış və bu dəfə yenə qızı olsaydı, bəzi bugün bizdə də var, həyat yoldaşı onu boşayarmış, həyat buna kənizlər olanmış və o yanındakı kənizi oğlan uşağını görür, onun yatmağından istifadə edir və o oğlan uşağının onun olmasını iddia edir. Uşağını qoyurlar. Məsələ gəlir Həzrəti Əli İslam'a çatır. Baxın, təsəvvürün o dövrdə, o zamanda benim bir fikri, belə bir hökmü, belə bir qəzavəti bu gün hətta üçü qəzavə azlərimiz belə deyə, hakimlərimiz deyə, bir misal belə, hələ bəlkə çoxları da bilir. Orucda bu arəsində o gün kimi çıxanışdır, bizim sosial şəbəkələrdə yazıları. Dinimiz İslamlıq, Quranımız o qədər gözəldir. Bir həkimlər bir azdan sonra insanlara resim qədərlə edilir ki, namazda qoruşur, sarılmazsa, bu iki dənə şeylə kifayət edilir. Bir ki, Həzrət Əl-İslam bu dövrdə elədiyi qəzavət ondan ibarətdir ki, hamının şoka salan bir qəzavətdir. Hər iki nəfər biri qız övladını, biri oğlan övladını qaçsın. Onu necə tapa edilir? O vaxt indiki kimi bu anaz aparatları yoxdur deyil, məsail bir axı yoxdur. Mövlam Müddəqyan öz ilmi imaməti ilə deyir ki, hər iki ananın südündən eyni miqlarda gətirsinlər. Və hər iki ananın südündən eyni miqlarda gətirirlər və südün çəkisinə görə, ağırlığına görə təyin edir hansı uşaq kimindir. Oğlan uşaq kimindir, qız uşaq kimindir. Deyirlər, ya sən bunu haradan bildin? Həzrət buyurdu ki, südü ağır olan o süt ki, ağır gəldi çəkilə, o oğlan uşaq, o anaya mahsusdur. Və bununla da bu qəzavət edilir. Baxın, bu Həzrət Əl-İslamın bizim üçün bir örnəyidir. Yaxanladığımız Həzrət Əl-İslamın əhli gecələrində inşallah nəsib olsa, azarlığımız qədər söhbətimiz əsnasında Həzrət Əl-İslamın danışaq, söhbət edərik. Belə bir varlıq ki, Kəbə evində dünyaya gəlirsə, bizim onun haqqında danışmağımız
dəfələrlə demişəm, hansısa bir dəryada, okyanda, qanunsuzluq sanırım mən.